Amerika Birleşmiş Ştatlarının Kaliforniya ştatındakı Ölüm Vadisi adlı milli parkında yer kürəsinin ən yüksək temperaturu qeydə alınıb. Amerika Birleşmiş Ştatları Milli Meteoroloji Xidməti bildirib ki, temperatur 54,4 dərəcə olub. Birleşmiş Ştatların qərb sahillərində temperatur daha da yüksələ bilər. Bundan əvvəlki rekord göstərici də Ölüm Vadisində qeydə alınıb. 2013-cü ildə hava 54 dərəcəyə qədər yüksəlmişdi. Nərmin Aydınqızı, Baku TV.